qiymət qalxmağı ilə kim razılaşa bilər? Güzəranımız çox yaxşı idi. Həm indi bir benzin də qalxdı. Bu, hamısı təsir edir. Təsir edir. Hər bir şeyə təsir edir. Güclə də canımızı giririk. Qalxmaqla daha da geyib çıxacaq biz. Bugün benzin qalxdı, sabah nə bilim o qalxdı, bu qalxdı. Produkt günü gündən 5 köpək, 10 köpək, 20 köpək qalxır. Nətər eləyək, nə eləyək biz? Dolanışıqdır bu. Köçək gedək bu ölkədən. Təsir eləyir, çox təsir eləyir. Əlbəttə ki, təsir eləyir. Mən məcburam maşınımı satım. Məndə 95 töküldüm. Biz əlbəttə ki, benzinlərin qalxmasına çox narazıyıq. Beyxan, Bakı Şəki 7 manat idi, indi 9 manatda. Mən 170-180 manat pensiya alıram. Mən nətər gedim gəlim, ha? Belə şey ola. Bu haqqda düşünmək lazımdır. Bizim deputatlarımız hara baxır? Benzinin qalxmasına heç kimə sərf eləmir. Adi avtobus 20 köpük idi, oldu 30 köpük. Metro 20 köpük, 30 köpük. Belə gedişlə nə olurdu, yağmı batıb gedir. Mənim öz maşınım var idi, satdım. Niyə qoy ki, çatdırma olmur. Ponlu bak, buyursan, öz maşınımla təqsibatlıq edirdim. Heç də pul qazanma olmur, qazandığı benzinə verirsən. Deyilə düzəlicək, çətin düzəlsin.